Bugündən kənddən şəhərə həftə sonu yarmarkaları başlayır. Yerli fermerlər üçün alternativ satış kanalı yaratmaq, eyni zamanda şəhər sakinlərini təbii və mövsümü kənd məhsulları ilə təmin etmək məqsədi ilə həftə sonu yarmarkalarda 80-ə yaxın çeşiddə məhsullar satışa çıxarılacaq. 56 regiondan 70-dən çox fermerin iştirak edəcəyi yarmarkalarda alıcılar məhsulun keyfiyyət göstəricilərini öyrənmək üçün elə həmin ərazidə Qida Təhlükəsizliyi Agentliyinin səyyar qida laboratoriyasından faydalana bilərlər. Kənd Təsərrüfatı Nazirliyi təşkil etdiyi yarmarkaların ünvanları da məlumdur. Nərimanov rayonunda Gənclik metro stansiyasının yanı və Binəqədi rayonu İnqilab kinoteatrının yanı.